6-cı sinif, 5-ci unit sözləri. Territory, ərazi. Anthem, himn. 8-pointed star, 8 yürşəli ulduz. Emblem, gerb, rəmz. Area, ərazi. Cuisine, ölkə mətbəxi. Population, əhali. To be popular, tanınmaq. To be famous for, məşhur olmaq. Complex, mürəkkəb, tərkibi. Team, komanda. Band, qrup və ya banda. Through, içindən. Yəni, içindən keçib getmək. Island, yarımada. Souvenir, hədiyə. Value, dəyər. Ability, bacarıq. Bravery, cəsarət. Patriotism, vətənpərvərlik. Performance, nümayiş. Elderly, yaşlı. Holidays, tətil. To defend, müdafiə etmək. Blind, kör. To hope, ümid etmək. To cross, keçmək. Hospitality, qonaqpərvərlik. Contest, yarış. To be polite, nəzakətli olmaq. To stare, gözünə zilləmək. To behave, davranmaq. To shake, əsmək. Manner, davranış. Public, ictimai. To be proud of, fəxr etmək. Strong, güclü.